Azərbaycan Respublikasında koronavirus infeksiyasına daha 4426 nəfər yoluxma faktı qeydə alınıb. 1995 nəfər müalicə olunaraq sağalıb. CNNews.az xəbər verir ki, Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən test nümunələrinin müsbət çıxmış 41 nəfər vəfat edib. Hazırki dövrədəki ölkəmizdə 125602 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 76897 nəfəri müalicə olunaraq sağalıb. 1433 nəfəri vəfat edib. Aktiv xəstə sayı 47272 nəfərdir. Ötən müddət ərzində 1746198 test aparılıb. Bugünkü test sayı isə 17621-dir.